Azərbaycanın Tovuz rayonu istiqamətində dövlət sərhədində Ermənistan silahlı qüvvələrinin təxribatlar törətməsinə İordaniya Azərbaycan parlamentləri arası dostluq komitəsinin rəhbəri senator Mervan Abdulhəlim kəskin münasibət bildirib. Arx.az xəbər verir ki, diasporla iş üzrə dövlət komitəsindən verilən məlumata görə İordaniya Azərbaycan dostluq cəmiyyətinin sədri Zümrüd Dadaşova bildirib ki, senatorun verdiyi bəyanatda Azərbaycan dövlət sərhədlərinin yaxınlığındakı hərbi obyektlərə və yaşayış məntəqələrinə Ermənistan silahlı qüvvələrinin artilleriya zərbələri indirməsi, ölkəmizin hərbçilərinin və dinç sakinlərin qətlə yetirilməsi faktları hiddətlə pislənib.